Zaqatala rayonu İskender Məmmədov adına Qımır kənd tam orta məktəbin Azərbaycan dili və ədəbiyyat müəllimi Məcidova Leyla. Əməli yazı növlərinin ən sadə formalarından biri də elandır. Məzmuna və məqsədinə görə elanın bir neçə forması vardır. Anons, reklam, afişa hər biri elan xarakterli əməli yazılardır. Elan bu və ya digər məlumatı insanlara qabaqcadan çatdırmaqla təşkil edici missiyanı yerinə yetirir. Elanda verilən məlumat qruplaşdırılarkən aşağıdakılar diqqət mərkəzinə saxlanılmalıdır. 1. Məlumatın mahiyyəti, məzmunu qeyd olunmalıdır. 2. Məlumatın vaxtı, saatı dəqiq göstərilməlidir. 3. Tədbirin keçiriləcəyi yer, ərazi, bina, otağın nömrəsi və s. qeyd edilməlidir. 4. Məlumatın kim tərəfindən verilməsi göstərilməlidir. Elanda bir və ya bir neçə məlumat öz əksini tapa bilər. Alqı-satqı, kirayə, digər xidmətlərlə bağlı elanlar da verilə bilir. Bu elanlarda məzmundan sonra müraciəti üçün ünvan, telefon nömrəsi göstərilməlidir. Elan 6 yanvar 2016-cı il tarixdə saat 10:00-da Məktəb Pedagoji Şurasının iclası keçiriləcəkdir. İclas məktəbin akt zalında olacaqdır. İclasda əsas məsələ 1-ci yarımilin yekunudur. Bundan başqa, iclasda cari məsələlər də müzakirə olunacaqdır. Bütün müəllimlərin iştirakı vacibdir. Məktəb rəhbərliyi Elan satılır Sulutəpədə, Çiçək Yaşar kompleksində, 9 mərtəbəli binanın 8-ci mərtəbəsində, yeni tikilən binada, ümumi sahəsi 83 kvadrat metr olan təmirsiz mənzil. Burada artıq yaşayış var. Qiyməti 33 min manat. Telefon 055-718-10-17 Cavanşir Məktub əməl yazıların ən geniş yayılmış növlərindən biridir. Təhsilindən asılı olmayaraq hər bir kəs məktub yazmağı bacarır. Məktublar məzmun və formaca bir-birindən çox fərqlənir. Məktubu yazarkən bu ardıcılığı nəzərdə saxlamaq lazımdır. Müraciət hissəsi Yazının bu hissəsində şəxsin adı, sənəti və hörmət əlaməti olaraq ona verilən təxəllüs göstərilməlidir. Müraciət hissəsi məktubun başlığı sayılır. Belə başlıq əsasən əmr cümləsi şəklində qurulur. Ümumi hissə Burada məktublaşan şəxslərin əhval-ruhiyyəsi, vəziyyəti öz əksini tapır. Fərqləndirici hissə Bu, məktubun əsasını, məzmununu əhatə edir. Burada yazılanlara aid olan xarakterik əlamətlər açıq şəkildə şərh edilir. Yekunlaşdırıcı hissə Məktubun sonluğu Məktub Əziz dostum Seyran, salam. Necəsən? İşlərin necə gedir? Arzum budur ki, həyatda həmişə sağlam, gümrah və xoşbəxt olasan. Dərs ilini necə başa vurdun? Yay tətilini harada keçirəcəksən? Bəlkə valideynlərinlə birlikdə bizə qonaq gələsiniz? Hamımız çox şad olarıq. Bizim ailənin üzvləri səni görməsələr də sənin haqqında çox yüksək fikirdədirlər. Sənin barəndə onlara çox danışmışam. Mənim işlərim çox yaxşı gedir. Dərs ilini yaxşı qiymətlərlə başa vurdum. İndidən 6-cı sinifin dərsliklərini tapmışam, yavaş-yavaş oxuyuram. Evdə də ata-anama kömək edirəm. Kitabxanadan da bir neçə bədii ədəbiyyat almışam, arada bunları oxuyuram. Əziz dost, mənə hər şey barədə ətraflı yaz. Hələlik, sağ ol. Səbirsizliklə sənin cavabını gözləyirəm. Dostun, Vüsal, 17 iyun 2016-cı il. Telegram Yunanca tele uzaq, gramma yazı sözlərinin birləşməsindən əmələ gələn telegram sözü uzağa köçürmək mənasını daşıyır. Telegram vasitəsilə məlumatı uzaq məsafəyə çatdırmaq mümkündür. Telegramın iki növü var. Məlumat almaq və yaxud məlumat vermək məqsədi ilə göndərilən telegramlar. Burada müəyyən məlumat öz əksini tapır. Bir də pulla bağlı göndərilən telegramlar var ki, burada da pulun miqdarı öz əksini tapır. Telegram yazan adam bu məlumatları bilməlidir. 1. Ünvan, şəxsin adı, soyadı dəqiq göstərilməlidir. 2. Məzmunu yığcam, aydın və mənalı olmalıdır. 3. Mətndə təhriflər, iki mənalı sözlər və kobud ifadələr olmamalıdır. Rəqəmlər əsasən hərflə yazılmalıdır. Məzmununa görə müxtəlif formaları olsa da, daha çox yayılmış formaları aşağıdakılardır. Adi formalı teleqram Bu cür teleqramlarda işlənən sözlərin miqdarı azlıq təşkil edir. Təcili teleqram Bu cür teleqramlarda vaxt məhduddur. Teleqram tez bir zamanda sahibinə, ünvana çatdırılmalıdır. Xüsusi teleqram, belə teleqramları vuranların şəxsiyyət vəsiqəsi tələb olunur. Teleqram
Bakı şəhəri Hüseyin Cavid küçəsi ev 7, mənzil 23, Zahidov Aşur Siracoğluna. Ananızın vaxtsız vəfatına görə dərin hüzünlə başsağlığı verirəm. Ailənizin bütün üzvlərinə Allahdan səbir diləyirəm. Bakı Vüsal Həmidov. Rəy. Rəy ərəb sözü olub, müəyyən bir şey haqqında fikir, mülahizə, söz mənasını bildirir. Rəy əsasən aşağıdakı mənalarda işlənir. Bir əsər, tamaşa, konsert, kinofilm və s. təhlil və tənqidini ehtiva edən məqalə, yazı, resenziya. Fikir, mülahizə. Rəyimcə, rəyincə şəklində. Məncə, səncə, mənə görə, sənə görə, ona görə. Mən, sən, o, istəyən kimi, mənim arzumca, sənin arzunca, onun arzusuna görə. Rəy vermək, rəyə gəlmək, söz birləşməsi şəklində razılaşmaq, sazişə gəlmək. Rəydə olmalıdır, rəyin başlığı. Nəyə və kimə verilməsi göstərilir və səhifənin ortasında rəy sözü yazılır. Rəyin ümumi məzmunu. Bu və ya digər bir faktın həm müsbət, həm də mənfi cəhətləri təhlil olunur. Rəyin nəticəsi. Rəyçinin irəli sürdüyü təklif və tövsiyələr bir neçə cümlə ilə ifadə edilir. İmza, bu hissədə rəyçi adını, soyadını və atasının adını göstərir, qarşısında isə imzasını qoyur. Tarix, rəyçi imzasının altında bütöv şəkildə gün, ay və ili göstərir. Bakı şəhər Nəsimi rayonu 14 nömrəli məktəbin 8-ci A sinif şagirdi Həsən Məmmədovun məktəb sərgisində nümayiş etdirilən rəsm əsərlərinə dair rəy. Sərgidə Həsən Məmmədovun 55 rəsm əsəri nümayiş etdirilir. Ondan 41-i təbiətə, 14-ü isə müxtəlif heyvanların təsvirinə həsr olunmuşdu. Gənc rəssam kimi onun əsərləri istər sujetinə, istərsə də orijinallığına görə diqqəti cəlb edir. Bəzi tablolarda isə rənglər lazımi səviyyədə seçilməmişdir. Deyilənləri nəzərə almaqla gənc rəssama bir neçə tövsiyəmi bildirirəm. Təbiətin təsvirində bir neçə əlamət vəhdətdə göstərilməlidir. Onda təsvir vasitəsi daha maraqlı olar. Boyalardan düzgün istifadə etmək üçün rəng qarışığına dərindən yiyələnmək lazımdır. Gənc rəssama uğurlar arzulayıram. İmza İsmail Qurbanov, Təsviri İncəsənət müəllimi, tarix 05.05.2016. Bugünkü dərsimizdə sizinlə əməli yazı növlərindən bir neçəsi ilə tanış olduq. Mövzumuz bitdi. Sağ olun, salamat qalın.